ki, Allah səbəl açıq deyilsin, soruşur ki, insanın sələfidən çıxardan hansı səbəblərdir? Bismillahirrahmanirrahim. Alhamdülillah, vaxtı və salatu və salamu alə əməllə nəbiyyə vədə əməbə. Sələfini sələfiliyidən çıxardan nədir? Bəli. Əgər əhl-i sünnənin sələfiliyinin üsuluna müxalif olsa, sələfiliyidən çıxır. Necə alimlər buyurur? Xüsusən də Şeyh Hübeyr, Hafizəhullah. Əhl-i sünnənin üsuluna müxalif olsa, hətta bir dənə məsələyə. O adam sələfiliyidən çıxır, sələfi ona demək və ya o özünü sələfə adlandıra bilməz. Düzgün deyil. Ona görə təkfirçilərdir, onlar kimi hizbilərdir, onlar sələfi deyil. Baxmayaraq, olan bəziləri özlərinə sələfi deyir. Yəni, sələfiliyi bilmək üçün mənhəcləndir. Baxırsan mənhəcinə, əqidədən sonra. Əgər mənhəci əhl-i sünnə və cəmaatla sələflərin üsuluna müvafiqdirsə, sələfidir. Müxalifdirsə, sələfidir. Bu qədər. Əlavə olaraq suallaşıq, kimlər bu sələfidən çıxardar? Sələfin qardaşlar da yani bu məsələdə mükəlləfdirlər, ya bu elm əhlinə, alimlərə qayıdır bu məsələ. Bu məsələ alimlərə qayıtmaq lazımdır. Əgər kimsə sübut olunub sələfidir, dəqiq bilinib mənhəci, əqidəsi, mənhəci, sələf olur və sonra nəsə zuhur eləyib nəsə onu bidətçi demək, sələfidən çıxartma, bidətçi demək alimin işidir. Amma qaldı ki, sıravı qardaşlar əgər ərə problem görsələr, çəkindirsinlər, ehtiyat eləsinlər onu, çəkinsinlər. Amma bidətçi deməsinlər hələ. Biraz ehtiyatlı olmaq lazımdır hökum məsələlərində. Allah səhər açmasın. Növbəti sual belədir ki, pandemiyə əlaqədə olaraq vakansiya tətbiq olunur, yəni qiymətlənmə. Yəni bundan soruşur ki, qamət qardaşlar qiymətlənmə işində iştirak edib bir, yəni buna necə baxmaq lazımdır? Yox, peyvəndləmə olar. Mən həmişə suallarda cavab verirəm ki, qardaşlar soruşurlar. Peyvənd vurmaq olar, vurmaq olar. Vurmaq olar, inşallah mən də belə fürsət olsa eləyəcəm bunu. Yəni şəri cəhətdən olar peyvənd vurmaq. Səbəbdir də, xəstəlikdən qorunmaq üçün səbəbdir. Necə ki, hizbiliyidən qorunmaq üçün səbəb mənhəcdir, koronadan qorunmaq üçün də səbəb vaksindir, bəli. Növbəti sual şeyh, deməli, pandemiyanın əlaqədə olaraq bəzi qaydalarda yumuş adımla gedilir, pəqamlar, aynı ondan sonra məsələlər açılır, amma burada say məsələsi var, yəni dövlət tərəfindən elan olunur ki, yəni 50 nəfərdir. Tutaq ki, gəlib, böyük məsələrdir şəhərdə, 50 nəfər cəmaat var, məsələn, orada qeyd olunur ki, artıq olunmaz. Yəni, məsid əhlidə əgər buna izaza vermirsə, gedişən qardaşlar olur. Gəlir say 55, 60 oldu, 70 oldu, yəni qoşuldular. Yəni, bayaq da ola izaza verilmirsə, yəni bunların namazı necə olur? O biraz, bilirsiniz qardaşlar, bunu tənzimləmək biraz çətin olacaq. İmamlar üçün çətin olacaq. Həmçinin də qardaşlar özləri də başa düşməlidirlər. Hələ mə ehtiyat edin, hələ lazım deyildir. Məscidin ətrafında yaşayanlar varsa, onlar gəlsinlər. Amma uzaqdan və s. belə sıxlıq olacaqsa, lazım deyil. Hər halda pandemiya hələm tamam eləyir, hələm bitməyir. Və o 50 nəfər də gəlsə məkdə, onlar aralı deyənəcəklər. Hətta Məkkədə bu saat hal-hazırda elə bilmir. Məhdudiyyət var. Ona görə üzülmək lazım deyil, əlhamdülillə. Yəni, bu günü də gördük. Artıq neçə aylardır, bəlkə də ilə yaxındır, cümə namazı qılmırıq. Subhanallah. Məsciddə gedmirik, gedə bilmirik əslində. Ona görə bu bir imtihandır. Həmcə, növbədə ibrətlər var. Biraz səbirli olmaq lazımdır. İnşallah, bu gün 50 nəfərdir. Gələn günlərdə, gələn aylarda say daha da çox olar. İnşallah düzələcək. Həmişə belə olmayacaq ki. Biraz qardaşlar səbirli olsunlar. Lazım deyil, çox gedmək məsciddə hələlik. Yəni, məscidin ətrafını yaşayanlar geçsinlər, eyb etməz. Növbəti sual yenə bununla əlaqədar. Əgər cüməyə izazə verirlərsə, yəni cümə günü uzaqdan gələn qardaşlar aydın məsələ yasaqan bizəqlər. Məsələn, tıxaclar var, yol məsələdə uzaq məsələlərin sahələ ki, azdır da, yəni bu baxımdan böyük məsələlərin. Onlar cüməyə gəlməsə də yalnız... Eyb etməz, həm üzüldürlər. Bir dənə o məsələdən yenə deyirəm, ətrafında yaşayanlar varsa, onlar gəlsinlər vəsinlər. Uzaqda yaşayanlar hələli gəlməsinlər.
Helalik cümle duymuşsun, helalik. Allah razı olsun. Allah size bereket versin. Allah sahabet eylesin. Amin.